Yeni gündən hamınızı salamlayıram. Qızlar gördüyünüz kimi, mən yenə mətbəxdəyəm. Başım işi gücə qarışıb. Vlog da başlatmağı unutmuşam. Dedim qoy, əlimi saxladım. Dedim qoy, telefonu götürüm. Vlog başladım ki, davamını da gətirə bilim. Yoldaşım səhər ət almışdı. Belə biraz tikə ayırdım ətlərdən. Qalan da belə yudum, doğradım, yudum. Çekmişim. İndi bunları da yerleştireceğim kloklara, koyacağım dondurucuya. Bir de kızlar, bir de mektepten gelende meyve almışam. İstiyorum kompot bağlayam. Biraz mamagilden boş aroma butulkaları getirmişim. Belə feyxu almışam, nar almışam. Bir de heyva. Həm heyva nar eləyəcəm, həm də feyxu nar. Bir 25 tane aroma şişesi var. İndi əti rahlayam, hazırlayayım, ətləri dondurucuya qoyum, ortalığa biraz yığışdırım. Düzdür, çox da vaxtım yoxdur, gedib Cəmalı da gətirəcəm məktəbdən. Ancaq onu gətirənəcəm, nə hazırlayaram, hazırlayaram da. İstəyirəm birinci başlayayım, narı təmizləyim. Biraz nar təmizləmək uzundur da. Narı təmizləyim, qoyum, sonra axşam uşaqlar yatandan sonra hazırlayaram. Yəni gecə hazırlamaq mənim üçün daha rahat olar da. Görüm, nə vaxt edərəmsə inşallah çəkərəm. Ətlərimi belə kloklara yerləşdirdim qızlar. Artıq dondurucuya qoymağa hazırdılar. Bunları dondurucuya yerləşdirim. Bir də sürsümüklərdən asmışam. Fikirləşdim ki, hazır evdə kələmim də var. Bu dolma pişirəndən qalmışdı bu kələm. Markovum da var. Axşama boş hazırlayam. Düzü çuğundurum yoxdur. Cəmalı məktəbdən gətirəndə çuğundur da alaram. Düz uşaqlar sevmirlər, ancaq neynəmək olar, hər dəfə də onların istədiklərini pişirmək olmaz. Ona görə də axşama borş hazırlayacağım, çoxdan da hazırlamıram. Uşaqlar da yeyərlər. İstəyirdim ki, narı təmizləyim, ancaq vaxt eləyə bilməyəcəm, çünki Ömərin dərsləri var, onun dərsləri ilə də məşğul olmalıyam. Bir tərəfdən də Cəmalı götürənəcəm, deyirəm, kələmi doğrayam, nə bilim, soğanı qızardım, belə biraz yeməyin yarı hissəsini hazırlayam. Cəmal da idmana gedəcək. Yadıma düşdü ki, yəni bugün Cəmalın idman günüdür. Biraz rahatam, çünki idmandan gec gələcək. Yəni onlar gələnəcən yeməyimi də artıq hazırlayaram. Biraz meyvəmdən də doğrayaram. Belə nə edərəmsə, inşallah yavaş-yavaş çəkərəm sizlər üçün də. Qızlar, artıq axşamdır. Ancaq mən hələ kompotumu hazırlamamışam. Biraz Ömərin dərsləri ilə məşğul oldum. Cəmalı getdim, gətirdim. Yeməyi hazırla. Uşaqlara yemək ver, qab, qacaq. Gəldi, axşam oldu. Ömər artıq yatır, Cəmal da dərsini eləyir. İstədim ki, orada qonaq otağında rahat hazırlaya çəkiliş edim. Ancaq Cəmal dərs eləyir. Mətbəx də bilirsiniz də balacadır, rahat deyil. Ona görə də belə çox da çəkiliş edə bilmədim. Narımı da hazırladım, təmizlədim. Daha doğrusu feyxam da hazır. Heyvamı da doğradım. Hələ ki 13 dənə butulka çıxartdım. Aroma şişəsi çıxartdım, yudum. İndi bunları doldurum. Əgər meyvədən qalarsa 8 dənə də aroma şişəsi var. Suyum da qaynayır. Qaynatmayacağım butulkaları. Elə hazır isti su tökəcəm üzərlərinə. Ədiyalda örtərəm. Qalın bir ədiyalda. Rəngi də çıxar. Şəkər tozunu da gətirim. Şəkər tozunu gətirməmişim yanıma. Onu da gətirim. Bunları da doldurum. Şüşələri də. Görüm neçə dənə çıxır. Nəhayət ki, artıq aroma şüşələrini doldurdum. 14 dənə çıxdı. Həm heyvayla nar, həm də feyxayla nar etdim. Bir 9 dənə də şüşəm qaldı. İnşallah onları da dolduraram. Əslində, mənim kompotlarım rayondadır. Bir 60-a yaxın orada kompot var. İnşallah gələn olanda onları da gətirəcəklər. Həmişə özümüz gətirərdik sentyabr ayında. Ancaq bu dəfə yoldaşım gələ bilmədi bizi götürməyə. Biz də gələndə həmin avtobusda da çox yer olmadı. Yəni balaca raflarla gəldi. Çox da veş gətirə bilmədik. Həmişə gətirirdik özümüz. Elə içildikcə də yenə də belə qış girənəcən meyvələr olduqca hazırlayırdım. Eyb olmaz. Bunları da evə gedənəcən doldurum. O 9 dənə şüşəni də dolduraram. Rayondan da gələr kompotlarım, bir xeylam, qış üçün kompotlarım artıq hazır olar. Həm də belə də növbə növ olanda daha yaxşı olur, çeşid olan daha yaxşı olur. Məsələn, onları yayda başqa meyvələrdən etmişdim. Zoğaldı, güvəlidi, nə bilim, sonra belə də fərqli meyvələrdən, bunlar da belə payız meyvələrindən olsun. İnşallah yenə hazırlayacağım.
Çünki kompot çox içilir bizdə də. Belə qızlar, artıq suyum da qaynayar. Bunu da üzərinə töküm, bağlayam. Saat artıq 11-in yarısıdır. Bunlar da bağlayana, suları tökənə artıq 11-i keçər. Yeni gündən hamınızı salamlayıram. Necəsiz qızlar? İnşallah ki, hamınız yaxşısınız. Qızlar, saat hal-hazırda 1-dir. Biz səhərdən durduq. Biraz işlərimi gördüm. Camalı bir bisiklə qoyduq. Biraz siz ki, gün orta simendi. Yoldaşımla getdik laminant almağa. Şükür ki, çox da gəzmədik. Seçim etmək çox da bizə çətin olmadı. Həm fikrimizdə tutduğumuz rəng var idi. Həm də yoldaşım əvvəldən gəzmişdi və baxmışdı ki, hansı növ laminat daha yaxşıdır. O da bu yöndən seçimini etdiyi üçün bizə rahat oldu. Yenə də düzdür, laminatlar da rəngləri çoxdur, çeşidləri çoxdur. Ancaq şükür ki, ürəyimizə yatan bir rəng seçdik. Hal-hazırda yoldaşım evdədir, laminantı mağazadan gətiriblər boşaltmağa evə. O da gələcək, gün orta yeməyimizi yiyəcəyik. Bir stəkən belə özümə çay süzdüm, səhərdən heç bir stəkən inanın çay da içməmişdim. Axşam da gec yatmışdım, kompotu hazırladım, biraz mətbəxi yığışdır, gec yatmışdım. Səhər də elə Ömər məktəbə yola salanda oyandım. Ömər də inşallah qardaşım götürəcək uşaqları, onlara gedəcək. Dayısıgilə gedəcək Ömər də. Camal da məktəbdədir. Biz də yoldaşımla gedib evi yığışdıracaq. Çünki evi yığışdırmalıyıq. Sabah inşallah mətbəx mebeli artıq quraşdırılacaq. Dünənləri gətiriblər mətbəx mebelini. Evi boşaldıblar. Bir sürü gündə inşallah laminanta başlanılacaq. Artıq yavaş-yavaş evi şükür ki bitmək üzrədir. Düzdür, təbii ki, əksiklər çoxdur. Zamanla inşallah onları da edəcəyik. Əsas dediyim kimi odur ki, noyabr ayının 10-una inşallah ki, bu evdən artıq kirayənin vaxtı bitir. Bir ayda əlavə pul verib qalmaq istəmirik sözün açığı. İnşallah ki, alınar, ayın 10-una artıq evimizə yığılarıq. Yəni, çox da bir iş qalmayıb. İnşallah indi orada gedəndə evi də belə səliqəyə salanda, daha doğrusu, yəni orada artıq şeyləri yəni evdən boşaltmalıyıq ki, pol boşalmalıdır ki, laminant vurulanda heç bir otaqda yəni artıq bir əşya olmasın. Ona görə də mən pəncərləri siləcəm, mən o işə baxacam, pəncərləri təmizləyəcəm, yoldaşım da əlavə nə varsa evdən onları boşaldacaq, metlağın üstünü silib süpürəcəm ki, kuxna meybeli vurulanda təmiz olsun. Oralar belə, biraz işlərimiz var, ona görə də yeməyimizi yeyib yollanacaq ora. Orada da çəkiliş edə bilsəm, inşallah evdə edərəm. Qızlar, artıq gəlmişəm, evdəyəm. Yoldaşımla yeməyimizi yedik, gəldik evə. Düzdür, biraz gec gəldik, çünki laminantı gec gətirdilər o daşınana evə. Ona görə biz də biraz gec olduq. İndi gəlmişəm, istədim birinci sizlər üçün çəkiliş edim, sonra işlərimə başlayam. Bura qızlar dəhlizdir, dəhlizin aboyu da bu rəngdədir. İnşallah sabahları artıq kuxna mebeli yığılacaq, gətiriblər, indi göstərəcəm onu da. Qapılarda inşallah bir həftəyə gələcək qapılarda. Belə gətiriblər dünənləri kuxna mebelini. İnşallah sabah gəlib mebel yığılacaq. Mən də buraları yığışdırmalıyam. Evdə nə artıq əşya varsa lazım olmayan şeyləri evdən çıxartmalıyıq. Belə buraların qabağa çəkəcək bunları. Arxalarını bütün təmizləyəcəm, siləcəm ki, təmiz olsun altları. Işıqda biraz fərqli düşür rəngləri. Məsəl üçün, bu metlağın da rəngi fərqli düşür.
Şkafların kapakları buradadır. Burada balkondur. Balkonda kraskalanan rengi butondadır. Açıq kariçnevidir. İndi bilinmir ışıqda nə rəngdə olduğu. Məncə belə açıq kariçnevidir. Bura şkaf olacaq Allah qoysa. Balon banka yığmaq üçün. Buradan da qonaq otağınadır. Belə mitlağı da yox, daha doğrusu laminantı da göstərim sizlərə. Bugünləri gedib aldıq laminantı da. Birinci qapını bağlayayım. Qapını bağlamamışdan buranı da göstərim sizə. Bura açıq balkonumuzdur. Buranın da rəngi ilə, divarın rəngi ilə. İçəri balkonun rəngləri eynidir. Belə açıq kariçnevidir. Belə. Burada da şkaf olacaq. Burada kombi yerləşəcək. Kombinin də üzərindən şkaf yığılacaq. Belə. Bütün hər yerin mitlağı bizdə eynidir yerin. Belə qızlar, baxın, pəncərələr nə gündədir. İndi bunları yığışdıracağım. Təmizləyəcəm qapı pəncərəni. Dedim, birinci sizlər üçün çəkim. Budur qızlar. Adı yadımdan çıxdı indi deməyə. Laminant, hə. Laminantımız da bu rəngdədir. Qızlar, laminat çeşidləri də müxtəlifdir. İndi bilmirəm, orada çəkiliş eləmişəm. Bəlkə bu videonun sonuna mı, ya bu videodan əvvəl bilmirəm. Sizlər üçün o çəkilişi də hazırlayanda o çəkilişi də qoyaram. Bunlar 3 cür olur. Laminatlarda 3 cür olur. Bir polşa istehsalı var idi. Məsəl üçün, bu polşa istehsalıdır. Bunun eni 11 cm-dir. Bir də var Türkiyə istehsalı. Onun eni 13 cm idi. Bir də hamının bildiyi enli olanlar var. 19-20 cm. Məsəl üçün, bizdə əvvəl ondan idi. Kuxna, koridor. Ancaq indi bunlar çıxıb yeni. Bunlar çox qəşəng idi görünüşə. Düzdür, qiymət fərqi də var idi. Məsəl üçün, bunu biz ən son qiymətə 22 manata aldıq kvadratı. Ancaq türk istehsalı olan bundan elə bir ki, 2 cm enli çox idi. Onlar ay Allah, onlar deyəsən, bilmədim. Yəni, bundan bir 3-4 manat ucuz idi məncə onlar. Qiyməti əgər yanlışlıq varsa, sonra yazı ilə düzəldərəm. Ancaq digərləri ucuz idi. Onlar 10 manat, 12 manat, belə idi onlar. Biz də bunlardan xoşumuz gəldi. Yəni, indinin hamı dedilər bundan istifadə edir də. Belə, rəng də belə seçdik. İnşallah vurulanda da qəşəng görünər. Belə, burada yataq otağı da bizim otağımızdır. Bu otağın aboyunu çox sevirəm. Əslində, yoldaşım tam başqa bir aboy seçmişdi. O, mənə çox dürəyimcə deyildi. Ancaq sonda vurulanda gördük ki, yox. Məsəl üçün, ışıqda tam fərqlidir. Məsəl üçün, biraz qaranlıq olanda kariçneviyyə çalır. Ancaq ışıq yananda görürsünüz ki, belə gül qurusunun rəngidir. Açıq bənövşəyimi, bax, belə bir tonlardadır. Belə qızlar, yoldaşım getdi tosturanı götürməyi unutmuşduq. Getdi tosturanı gətirsin. Bu qapıların, pəncərlərin arasını təmizləyəcəm. Belə şotka gətirmişəm. Şotka ilə təmizləyib tosturanla götürəcəm ki, belə su vursam, bura palçıq olar. Belə çox danışdım qızlar. Mən başlayayım işə, yoldaşım gəlib deyəcək, hələ heç nə eləməmsən. Cəmal da məktəbdən götürənəcəm. Biraz işdən azaldaq. Belə. İnşallah bir həftəyə qapılar gələcək. Qapılarımız da ağ rəngdədir. Sabah kuxna meybeli yığılacaq. Yəqin bir 2 gün işləyərlər. Kuxna meybeli 2 günə hazır olar. Bir suyun da gəlib lambirlər artıq vurulmağa başlanacaq. İnşallah yavaş-yavaş azaldırıq. Mən də belə hər dəfə gəlim sərgiyə salam. Sonra köçəndə mənim üçün rahat olsun. İndi nə artıq şey varsa bunların hamısı evdən çıxacaq. Belə
Göstərim, sonra axırda təmizləyəndən sonra da çəkərəm. Bir də qızlar, göstərməyi unutdum. Hamam tualetin, bu da tavanıdır. Sağ olsun, qardaşım yığdı bunu da. Allah canlarını sağ eləsin. Hamam tualetimi bilirsiniz də. Papa gəl eləyiblər. Papam, əmim, qardaşım hamısı köməkləşib, sağ olsunlar. Buralara da yaxşı bir təmizlik istəyir. İşdən qorxan deyiləm, ancaq biraz uşaqlarla çətin olacaq məktəblə. Amma mən, yəni ki, belə hamı bilir də, məni tanıyanlar ki, bunları yığışdırmaq mənim üçün yəni heç nədir. Qızlar, elə mən bir pəncərəni təmizləyib indi qutardım. Bilirsiniz də, təmirdən sonra təmizləmək çox çətin olur. Baxın, bütün buralar nə gündəydi, araları bütün belə dolmuşdu. Belə biraz təmizlədim. Ancaq bu şüşə dəyişiləcək. Qapının çöl tərəfdən bura, bir də bura dəyişiləcək. Çünki orada belə laqonda ilə kəsimlər eləyəndə ora yanıqlar düşüb şüşəyə. Ona görə çöl tərəfdən o ki şüşə dəyişiləcək. Əsas bilirsiniz nə etdim? Palçığını götürdüm. İçinin tozlarını, zədə belə toz soranı gətirdi yoldaşım, ondan götürdüm. Əsas belə palçıq hissələri təmizlədim. Qapının, pəncərənin. İndi keçəcəm o bir otaqlara. Baxan, çöl tərəfdən onlar yaxşı getmədi. Onsuz da yoldaşım dedi, eləmə, o keşişə yandığı üçün onları dəyişəcəm. Belə də bacardığım qədər elədim. Çünki bilirsiniz, yerdə çirklidir. Tam təmizləmək olmur. Əsas dediyim kimi palçığı götürdüm. İndi keçim, öbür otaqları da tez-tez eləyim. Artıq axşam olur. Yoldaşım da bir tərəfdən belə buraları zirzibilini yığır. Otaqları boşaltmalıyıq. Dediyim kimi ki, laminat vurulana otaqlar təmiz olsun. Polda heç nə olmamalıdır da. Belə mən indi keçim öbür otaqlara. Da bacardığım qədər elədim. Evə köçəndə inşallah bir də təmizləyərəm. Onda lap rahat olar mənə. Çünki indi belə həm də palçıqları qazıtlayırdım. Yəni vaxtım çox gedirdi də o palçıqları təmizləməyə. Araları çox pis gündə idi. Belə təmizləmişim aralarını. Çox çirkli idi araları. İşimiz bitdi, biz də yorulduq, saat 10-a qalır. İndi gedirik uşaqları götürməyə. Cəmal bibi Səgildədir, Ömər də nənə Səgildədir. Gedək uşaqları götürək. Bu şəkildə evi boşaltdıq, yoldaşım getdi zirsibili atmağa. Belə buraları yenidən təmizlədik, yenidən bu kartonları da belə sərdik. Yataq otağını da bütün boşaltmışıq. Tərtəmizdir, artıq laminat vurmağa hazırdır. Qap pəncərəni də bağlayam bu şəkildə. İnşallah sabahları kuxna meybeli vurulacaq. Onda inşallah hazır vəziyyətində göstərərəm. Belə təmizlədik, xeyləm təmizlədik. Bütün pəncərələri sildim. Tərtəmiz. Düzdür, lap belə ürəyimcə təmizləyə bilmədim. Əsas odur ki, belə də çirkini təmizlədim, palçığını təmizlədim, tozlu işini bitirdim. Evə köçənə yaxın Allah qoysam. Mənim üçün rahat olar. Bir dəfə də belə üzdən təmizləyərəm. Belə qızlar, artıq burada sizlərlə sağollaşıram. Özünüzə yaxşı baxın. İnşallah gələn vlogda görüşərik bacılarım. Da bilmirəm bugün nələr çəkdim, neynədim. Çalışdım ki, iş gördükcə də sizlər üçün də çəkiliş edim. İnşallah gələn vlogda görüşərik. Hələlik qızlar.